Nazirlər Kabineti nəzdində dərmanlarla bağlı xüsusi komissiya yaradılıb. Onun işi yekunlaşmaq üzrədir. Modernazın məlumatına görə bunu Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlamasında deyib. Nazir bildirib ki, həmin sahənin Azərbaycanda sürətli inkişafı üçün müəyyən addımlar atılacaq. İstat, dərman vasitələrinin keyfiyyətinə, idxalına nəzarət və qiymət tənzimlənməsinə dair müəyyən dəyişikliklər olacaq. İstatın sonu.